Azərbaycana 90 günədək müddətə səfər etmək istəyən Türkiyə respublikasının etibarlı vətəndaş pasportuna malik vətəndaşlar üçün viza tələbi ləğv edilir. Bakuvens xəbər verir ki, bununla bağlı Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə hüququnda sazişin təsdiq edilməsi barədə Azərbaycan Respublikası qanunun layihəsində qeyd edilir. Türkiyə hökuməti bu qərarı yaxın günlərdə təsdiqləyəcək. Bu barədə realla Türkiyə-Azərbaycan parlamentləri arası dostluq qrupunun rəhbəri Şamil Ayırm dağışıb